Kanalıma hoş gelmişsiniz. Bugün hafta sonu olduğuna göre Xadice dersine gitmeyecek. Hazırlığı var. İndi onu hazırlığa aparırıq. İngiliz dili hazırlığına gedir. Fatıma ile gedirik, onu hazırlığa aparırıq. Baxın, bu hedef kursuna gedir. İngiliz dili hazırlığına. Bugün bol gəzməli bir günümüz olacaq yine. Kurs bizə çox yaxındır, evimizin düz qabağında yerləşir. Baxın, binamızın düz qabağında yerləşir. Fatoşum. Fatoş. Fatinka. Xadiş girsin dərsdə gedək, yaxşı, gedək evə. Yaxşı. Xadicəni kursda qoyub qayıtdıq. İndi evdə işlərim var. Yemək hazırladım, bir də sifarişlərim var, tortlar. Onları hazırlayacağım. Günortadan sonra da qızlarla, uşaqlarla gəzməyə gedəcək. Başlayıram tortlarıma. Çıx kuzum. Hara gedirik Fatoşka? Əvvəl markedə su qalmaya, sonra xədiyəni götürməyə, bağlı mı götürməyə? Gedək, kursdan götürək. Sonra gələk yemək yer, hazırlaşaq gedək. Yaxşı? Sinemaya, Anna Elza'ya baxmağa. Yaxşı yürək. Neçə istəyirsən? Hara bizə 2 dənə götür. Xadiş də dişinə xoşlayır. Hə. Başqa birini də götür də. Bu da bunlardan götür, bax, orada var ya, multivitamin. Hə, onlardan. Bunun xoşuna gəlir ola? Hə, ikisi. Bir dənə kursdan götürdük. Gedirik evə. Sonra hazırlaşıb, yeməyimizi yiyib, gedəcək qızlarla sinemaya. Hoş sınıf kurban, aferin sənə. Yeməyimizi yiyib, tez qaçaq gedək. Yaxşı! Cəmiyə gəlmişik, qızlara safaşki baxacaq. Hələ. Hələ sinemaya gedəcək qızlarla, onun vaxtına var deyə düğünləri prenseslərimə sapaşqı baxırıq. Vaxtımız var hələ. Dəqiqəbarımızı aldıq. Ayaqlarından çıxartmadılar ikisi də. İkisi də çox bəyəndi. Geyinib gedirlər sinema ayaqqabıları ilə. Biletlerimiz. Açıqa bak. Zürafanın sesi çıkmış. Boş ver. Peri kraliçeyi uyandırıyorlar. O da büyüyü bozup bütün herkesi kurtarıyor. Ve hepsi... Topraklarımız ve halkımız artık sevgiyle birbirine bağlı. Sen orada
misin müdüre? Evə qayıtdıq şəhərdən, biraz gecdi düzdü. Baxın, tortlarımı da belə bəzədim. Və videomu burada bitirirəm. Əgər bugünkü videomu bəyəndiysəniz, kanalıma abunə olmağı, şərh yazmağı, bəyənməyi unutmayın. Sizcə videomun aşağısında şərhlərdə qeyd edə bilərsiniz. Sizcə günlük vloglar çəkim daha yaxşıdır, yoxsa ki, sadəcə şirniyyatlar, yeməklər çəkim daha yaxşı olur. Onu yazsanız sevinərəm.